Daxili İşlər orqanlarında yeni təyinatlar olub. Daxili İşlər Nazirliyində imzalanmış müvafiq əmrlə Nərimanov rayon polis idarəsi rəisinin əməliyyat üzrə muavini polis polkovniki Hikmət Vəliyev vəzifədən azad edilib. O, saatlı rayon polis şöbəsinin rəisi təyin edilib. Bundan başqa Oğuz rayon polis şöbəsinin rəisi polis polkovniki Vüqar Əliyev rotasiya qaydasında vəzifədən azad edilərək İsmayıllı rayon polis şöbəsinin rəisi təyin olunub. İsmayıllı rayon polis şöbəsinin rəisi polis polkovniki Şəmşir Kazımov isə müvafiq əmrlə Göygölə polis rəisi göndərilib.